Bu qiymətə Mərkəzi Prospekt yolunun üstündə ev yoxdur. 85 min manat, dəyərli izləyicilərimiz. Paket kupçalı, 4 otaqlı, həyətyan sahəsinə avtomobil daxil olan evin tam qarşısından 2 avtobus keçir. Bu nə deməkdir? Həqiqətən də şok qiymətədir. Masazır qəsəbəsində Şok marketin arxa tərəfində. Evimizin çöl fasad hissəsində gördüyünüz kimi aramsız yağışlar yağmağına baxmayaraq qupquru. Zirzəmi hissəsi, bir daha deyirəm, həyətyan sahəsi kifayət qədər genişdir, girişdə trapdır və keçid elə evimizin daxili təqdimatına. Kifayət qədər yerdən kürsüdə tikilmiş bir ev, dəyərli izləyicilərimiz. Evimizin giriş dəhliz hissəsi, solda qonaq otağımız, gördüyünüz kimi kifayət qədər ölçüsü geniş olan bir qonaq otağımız və birinci mərtəbəmizdə olan mətbəx hissəsi. Buradan da mətbəx hissəsini göstərək. Mətbəx mebelinin altını kafelə kimi vurulub və sanuzel hissəmiz. Birinci mərtəbədə olan stepol təchizatlıdır. Keçsək evimizin ikinci mərtəbəsinə. Dəyərli izləyicilərimiz, ikinci mərtəbəmizdə isə 3 yataq otağından ibarətdir. Pilləkənlərimiz taxtadan idi. Baxın, pilləkənlər qalxan kimi sağ hissədə sanuzel hissəmiz və bir-bir sizlər üçün otaqların təqdimatını edir. Bütün pəncərələrin qarşısı açıqdır. Baxın, burada birinci yataq otağımız, burada ikinci yataq otağımız və sonuncu, üçüncü eyvana çıxışlı yataq otağını da göstərək yekunlaşır. Əlavə olaraq evlə bağlı kimin nə sual olsa, səhifəmdə olan 070 407 17 14 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Ərazi də hündür bir ərazi, gözəl ərazidir. Evlə bağlı əlavə kimin nə sual olsa, bir daha deyirəm, əlaqə nömrəsinə əlaqə saxlayın. Bizi izlədiyiniz üçün çox sağ olun.